Salam dostlar, bu videoda biz EFSA Akademinin keçirdiyi növbəti sınavın informatikadan olan sualların izahına baxmış oluruq. Vaxt itirmədən başlayaq ilk sualımızdan etibarən. Gedirik informatika hissəsinə. İlk sualımızda deyir 21-ci sualda. Details və list görünüş rejimlərinin hər ikisi üçün uyğun olan variant hansıdır? Uşaqlar, biz bilirik ki, bu File Explorer barədə danışılan yerdir. File Explorerımızda bizim Windows 10'da görünüş rejimləri var idi. Details list, content, bir də tiles. İndi biz də onların arasında details və listin ortaq cəhətini istəyir. İndi details və list baxaq. A variantda deyir, hər iki rejimdə ikonlar arasında xəttlər yerləşir. Uşaqlar, heç birində ikonlar arasında xəttlər yerləşmir. Hər ikisi o ikonlar arasında xəttlər yerləşən ümumiyyətlə bizdə olur dostlar, content. Bunu atdıq. Sonra deyir, hər ikisində ikonlar soldan sağa doğru yığılmış olur. Dostlar, bizdə soldan sağa doğru aşağı scroll açılan list idi. Details-də isə soldan sağa doğru ikonlar yox, detallar yığılmış olur. Hər ikisində ikonların ölçüsü kiçik, small olur. Bəli, demişdik ki, details və listə görünüş rejimlərində. Onların görünüş ölçüləri small icons olur. Hər ikisində obyektlərin hər bir detalı görünmüş olur. Detalları görünən yalnız details hissəsidir dostlar. Yəni, listə biz detalları yox, sadəcə adların və ikonların görmüş oluruq. Hər hansı ortaq cəhəti yoxdur. C variantı doğrudursa artıq E variantı səhv çıxmış olur. 22. Aşağıdakılardan hansı taskların üzərindəki axtarış düyməsini aktiv hala gətirir? Ən yaxşısı biz klaviaturamızı ekrana gətirək. Baxın, orada deyir Win-S kombinasiyası axtarış düyməsini gətirir. Win düyməsini basıram, baxın, S-i basanda həqiqətən axtarış çıxmış olur. Deməli, Win və S-dən mümkündür. Win və S. Fikir versək, bizdə axtarış aktiv oldu. Deməli, bu mümkündür. Bir doğrudur. Tapşırıq panelindəki search ikonu üzərində mausun sol klikini basmalı. Baxın, həqiqətən gəldim search ikonuna sol kliki bastım, mümkün oldu. Və bir də deyir ki, Win üstəgəl Q düymə kombinasiyası ilə. Uşaqlar, deyəsən kamerani örtdüm, özüm bilərək. Win və Q-nü bir yerdə basıram. Baxın, bastım yenə həqiqətən search ikonu aktiv oldu. Win və gələrəm həqiqətən Q-nü basaram. Aşağıdan sol tərəfdən bilmək olur ki, search ikonu aktivdir. Deməli, hər üçü olur. Cavab olur 1, 2 və 3. Götürürük 1, 2, 3 yazırıq. D variantını işarələyib keçirik növbətə. Sonra deyir, aşağıdakı deyilən fikirlərdən neçəsi yanlışdır? Uşaqlar, WinAmp audio və video faylları oynatmaq üçün istifadə edilir. Bəli dostlar, bizdə WinAmp ümumiyyətlə musiqi, video faylarımızı oynatmaq üçün istifadə etdiyimiz bir tətbiqi proqram təminatı nümunəsidir. Poliglot lüğət proqramıdır. Bəli dostlar, bizdə Poliglot lüğət proqramlarının daxilində gəlir. Panda Titanium tətbiqi proqram təminatına aid olan bir antivirus proqramıdır. La uşaqlar, bu doğru olsun. Tutaq ki, burada sadəcə doğru olmayan məntiqsiz bir əlaqə var. Tətbiqi proqram təminatına aid olan antivirus proqramı. Biz demişik axı antivirus proqramları sistem proqram təminatında servisin tərkibindədir. Deməli, 3 səhvdir. 3-ü atdıq, uşaqlar. İndi elə zaten bizdən neçəsi yanlışdır istəyir. Mən doğruları da ayrılayacağım. Yanlışların sayını isə sonuna qeyd eləmiş olacağım. Lexicon metin redaktörüdür. Bəli, bu doğrudur dostlar. Lexicon bir metin redaktörüdür. Interpretator hər bir operatoru hissə isə maşın dilinə çevirmiş olur. Bəli dostlar, bizdə interpretator translatorun bir növü olub, bizim o proqramı maşın dilinə hissə hissə çevirir, analiz eləyərək, ayrı-ayrı. Deməli, 5 də doğrudur. Compilator isə dostlar, bütövlükdə çevirirdi. İndi buradan bizdə yanlış fikirləri istəyir. Bir dənə yanlış fikir var. Aşağıdakı fikirlər, deyilən fikirlərdən neçəsi? Bax, neçəsi varsa sayı yazılacaq. Neçə dənə yanlış var? Üstündən belə qaraladığım bir dənədir. Cavab olaraq ona görə biri yazmış alırım. 24-də deyir 2 üstü 5 bölü 2 üstü 2 ədədinin 16-da say sistemindəki qarşılığında sağdakı rəqəmin, soldakı rəqəmin nisbəti nəyə bərabər olur? Uşaqlar, 2 üstü 5 üstəcə 2 üstü 2 ədədi. Bu, onluq say sistemindədir. Birinci hesablayaq. 32 üstə gəlinsin 4. Verəcək mənə dostlar, gəlib sonda neçəni? Ən yaxşısı burada öz qələmimi aktiv edeyim. İndi. Gələk. Aha, 32 üstə gəl 4, 36 elədi. Düzdür. İndi 36-nı biz onluq say sisteminə 16-lıq say sisteminə çevirəndə nə edirdik? Təbii ki, 16-ya bölürdük. 36-nı bölürəm 16-ya. 2 dəfə düşür. 32 qalıq da qalır 4. Görürəm ki, 2 qismətim 16-ya bölünmür, dayandı.
Sonra sonuncu qismətdən başlayaraq geridən oxuyuruq. Deməli, qarşılığı 16-lıq say sistemində bu ədədə uyğun gəlir. Və deyir ki, 16-lıq say sistemindəki qarşılığında sağdakı ədədi, yəni 4-ün, soldakı rəqəmə nisbəti nəyə bərabər olur? Yəni 2-yə. Uşaqlar, 4-ü 2-yə böldüm neçə elədi? Deməli, 2 elədi. Deməli, sağdakının soldakının nisbəti 2-ni vermiş oldu. Keçirik növbəti suala. Uyğunluğu müəyyən edin. Deyir ki, mikroprosesor əməliyyatda sərt disk verilir. Onlara uyğun gələnləri tapacaq dostlar. İndi, deməli, informasiyanın uzun müddətli saxlanılması üçün istifadə edilir. Biz bilirik ki, informasiyanı uzun müddət saxlamaq üçün bizə xarici yaddaş qurğuları lazımdır. Sərt disk də onlardandır. 3-ə düşdü A. 3A olan variantları hətta saxlayıb digərlərini ata bilərsiniz dostlar. Emal olunan verilənlərin və proqramların müvəqqəti saxlanılması. Emal prosesi idarə olması üçün istifadə edilir. Deməli, bax, müvəqqəti saxlanma, emal prosesinin idarə olması deyilsə, bu əməliyyatlaşması, yəni RAM-a uyğun gəlir. Deməli, 2-yə düşdü B. 2-yə gəldi B. Baxıram ki, 2-yə B olmayan variantı açsam, B variantı zaten getmiş oldu. İndi gəlirəm 3-cüyə. Ən mürəkkəb riyazi hesablamalar. O cümlədə sürüşkən nöqtəli əməliyyatlar üçün əlavə blok kimi nəzərdə tutulur. Baxın dostlar, bəzi şeylər var ki, onu bizim mikroprosesor eləyə bilmir. Onun üçün riyazi soğuk prosesora ihtiyacımız olur. Yəni bu olur C variantı soğuk prosesora aid. Dostlar, heç birinə uyğun gəlmir. Kompüterdə müxtəlif proseslərin sinxronlaşdırılması üçün verilmiş tətbiqli elektrik impulslarını generasiya edən takt impulsları generator kimi istifadə olunur. Zaten adına baxın, takt impulsları generatoru. Bu onun tərifidir dostlar. D variantında 60 olursunuz. E-də deyir ki, ədədlər üzərində hesab məntiq əlaqələrini, əməllərini və idarəni həyata keçirir. Bəli, bizim mikroprosesor iki əsas orqan deyir onun üçün. Niyə? Çünki onun daxilində yerləşir orqanıdır zaten. İki əsas qurğunun işini görür. Hesab məntiq qurğusu, bir də idarə etmə qurğusu. Hesab məntiq qurğusu hesab məntiq əməllərini icra edir. İdarə etmə qurğusu da idarə etməni həyata keçirir. Deməli, biri həqiqətən E variantı uyğun gəlir. 1Y, 2B, 3A cavab oldu. A variantı. Keçirik növbətiyə. Documents qovluğunda 8 fayl yerləşdir. Maskalardan ulduz və sual işarəsində istifadə prinsiplərinə əməl edərək təklif edilən bu maskaya uyğun gələn faylları seçin. Windows 10 haqqındadır dostlar. İndi baxın, bir-bir baxıram. Fikir verirsəniz, A'dan əvvəl sual işarəsi varsa, mütləq şəkildə biz bilirik ki, sual işarəsinin yerində bir dənə simvol olmalıdır. Bir dənə mütləq şəkildə simvol olmalıdır. Baxıram ki, A variantında A'dan əvvəl bir dənə simvol yoxdur. Bu A'dan da əvvəl 3 dənə simvol var. Deməli, heç cür halda birinci uyğun gələ bilmir. Biri ona görə atırsınız. Və avtomatik uşaqları heç düşünmədən, yəni variant ataraq digər cavabları rahatından göz önündə saxlayır. Keçirəm indi məsələn ikincini yoxlamağa. İkincini yoxlayanda baxıram ki, A'dan əvvəl həqiqətən bir dənə simvol var. Bu hissələr uyğun gəldi. Bunları ataq, bunları elədim. İndi. Bunları elədim. Hətta biraz böyüdüm, daha rahat edeyim. İndi baxın, bu B'dən əvvəl də mütləq şəkildə bir dənə simvol olmalıdır. B ve A arasında simvol olmalıdır. Baxıram, bu B ilə A'nın arasında simvol yoxdur. Axı, nətər olacaq? Deməli, 2 də səhvdir. Baxın, 2 olan variantı da atırsınız. Gəlirsiniz 3-ə. 3-də də baxıram ki, uşaqlar. Yəni A'dan əvvəl B var. A ilə B getdi. Həqiqətən uyğun gəldi. Baxın. İndi bu B-ni götürsək, bu B ilə A'nın arasında heç bir simvol olmur. Amma bizdə sual işarəsi verib deyə mütləq olmalıdır. Deməli, o B-yə baxmam məntiqsiz olacaq. Keçirəm digər B-yə baxmam. Məsələn, uşaqlar, bu B-yə baxıram. Yəni bu B ilə A'nın arasında bir dənə mütləq şəkildə ən azından sual işarəsini əvəzləyən simvol olmalıdır. Baxıram, bu B ilə A arasında həqiqətən simvollar var. Sual işarəsinin yerinə məsələn C uyğun gəldi, ulduzun yerinə də baxıram B uyğun gəldi. İndi B-dən sonra da bir dənə sual işarəsi var. Baxın, ona A uyğun gəldi. İndi uşaqlar, ulduzun yerinə bəsdə düşəcək. Biz demişdik ki, ulduz maskasının yerinə hər hansı bir simvol gələ də bilər, gəlməyə də bilər. Yəni simvol sıfır olar, yəni olmaya bilər. Bir dənə ola bilər və yaxud da birdən çox ola bilər. İxtiyari sayda simvolu əvəzləyə bilir. Yəni burada ulduzun yerinə heç nə yoxdur. O da problem deyil bizim üçün. Sonra uşaqlar, nöqtədə sağ tərəfdə isə həqiqətən tərtəmiz doğrudur. Məsələn, bunun yerinə x düşüb, baxırıcı x. Ulduzun yerinə də xLS düşüb, 3 tamamilə doğrudur. Bu məntiqlə elə B variantı çıxır.
Amma biz hamısına baxmış olacaq ki, nəyə niyə səhvdir bilmiş olaq. Keçirəm dördüncüyə, birlə ikiniyə daha qara sildim. Dörddə baxıram ki, məsələn, bu A'dan əvvəl dostlar, başqa bir dənə, baxın, sual işarəsinin yerinə uyğun gələn simvol oldu. Baxın, bu B'dən əvvəl, B ilə A'nın arasında. Bir dənə sual işarəsi var idi də bizdə. Həmin sual işarəsini baxın, B əvəzlədi. Ulduzun yerinə yenə simvol gəlmədi. Bu da problem deyil, olmayabilir. Sonra uşaqlar B'dən sonra sual işarəsinin yerinə baxın, C gəlib. O biri ulduzun yerinə də bu C'ni gətirib. Və nöqtədən sağ tərəfdə də sual işarəsinin yerinə X, ulduzun yerinə də pipeti düşüb. Deməli, 4 də tərtəmiz doğrudur. 5'e gəlirəm, 5'te görək bizim problem nədir ki, variantımızda yoxdur. Uşaqlar, baxın, A'dan əvvəl sualın yerinə C düşür. Bunlar getdi. İndi bu B ilə A'nın arasında simvol olmalıdır. Niyə? Biz de baxın buradan görə bilirik ki, minimum sual işarəsini əvəz edəcək bir dənə simvol olmalı idi. Amma 5'te o yoxdur. Ona görə 5'i bir dənə eşeğice silirsiniz. Gəlirəm 6'ya. Görək 6'da bəs bizim problemimiz nədir? 6'da baxıram ki, uşaqlar, baxın bu B'den əvvəl indi B'den əvvəl məsələn A'nı götürmək əslində B'yə baxmamalıydıq. Birinci A imiş. İndi fikir verəm. Aha, məsələn A'dan əvvəl bir dənə sual işarəsinin yerinə nəsə uyğun gəlməlidir. Baxın bu A'nı seçsəm bundan əvvəl heç nə yoxdur. Deməli ona baxmalı deyiləm. Onda hansı A'ya baxıram? Digər A'ya baxıram. Bu A'dan əvvəl amma iki dənə simvol var uşaqlar. Bizdə baxıram ki, bizim A'dan əvvəl yalnız və yalnız bir dənə sual işarəsi var. Bu da o deməkdir ki, artıq 6 mütləq şəkildə səhv olmuş olur. Sual işarəsinin yerinə yalnız bir dənə simvol uyğun gələ bilir. Altında attıq. 7-yə baxıram. Baxıram ki, bu A'dan əvvəl bir dənə simvol C getdi. Qəşəng. Baxıram ki, bu B ilə bu A'nın arasında sual işarəsinin yerinə B düşdü. Bunun yerinə düşdü. Ulduzun yerinə heç nə yoxdur. Problem deyil. B'dən sonra da baxın A sual işarəsinin yerinə düşdü. C də ulduzun yerinə düşdü. Baxın sualın yerinə T hərfi, nöqtədən sağda PP də düşdü ulduzun yerinə. Deməli 7 tamamilə doğrudur. 8-i də yoxlayırıq. O da düzdür artıq. A'dan əvvəl A simvolu. Baxıram ki doğru gəldi. Məsələn bu B'dən əvvəl B ilə A arasında sualın yerinə baxın C, ulduzun yerinə də bu C düşdü. Qəşəng. Sonra baxıram ki uşaqlar, bir dənə bunu səs sizə qoyaq. Aha. Sonra baxıram ki, bu B'dən sonra bir dənə sual işarəsi mütləq şəkildə bir dənə simvol olmalıdır. Baxıram B'dən sonra həqiqətən bir dənə simvol yerləşib. Ulduzun yerinə bu dəfə heç nə verilmir. Nöqtədən sağ tərəfdə də baxın. Sualın yerinə B, ulduzun yerinə də M'də düşüb. Deməli 8-də doğrudur. Cavab olub 3, 4, 7, 8, B variantı. Uyğunluğu müəyyən edin. Enerjidən asılı olan daxili yaddaşı ya da salaq enerjidən asılı olan daxili yaddaşlarımızın birincisi uşaqlar əməli yaddaşımızdır, RAM'ımızdır. Və həmçinin dostlar daxili yaddaşlardan register yaddaş və keş yaddaş da enerjidən asılıdır. Çünki onların hərəkətliyi üçün, o prosesləri icra eləmək üçün enerji mütləq şəkildə lazım olur. Deməli 1-ə düşdü C, Y ona görə əməli yaddaş, register yaddaş və keş yaddaş. 1C-Y. Xarici yaddaş baxıram ki aralarında streamer flash kartdır. 2-yə düşdü B. Enerjidən asılı olmayan daxili yaddaşımız isə dostlar bir daimi yaddaşımız olan ROM idi, bir də Humos idi. Deyə bilər Sayın müəllim, Humos bataryadan asılı deyildi. O da enerjidən asılı olmaq sayılmır ki. Xeyr dostlar, sadəcə onun bataryası müəyyən bir müddət ərzində onu idarə edə bilir. Yəni o bir növ toka takılmadan, enerjidən asılı deyil, sırf öz bataryasından asılı olmuş olur. Enerjidən asılı olmur. Ona görə 3-ə də düşür A, D. Cavab oldu D variantı. Keçən növbəti suala uyğunluğu müəyyən edin. Uşaqlar, bizdə bu 6 bucaqlı bilirdik ki, modifikasiya bloku, dövr bloku sayılmış olur. Yəni dövrün təsviridir. 1-ə düşür nə? B variantı. 2-dəki bilirəm ki, bu paraqram verilənlərin daxil edib xaric edilməsi üçündür. Deməli 2-yə də düşdü A variantı. 1B2A. 3-də bilirəm ki, şərti blok, budaqlanma bloku, məntiqi blok sayılmış olur bizdə. Müqayisə blok həmçinin. Deməli, baxıram ki, burada dostlar, bir dənə buna uyğun gələcək şərti budaqlanma bloku. Deməli, 1B2A 3D variant oldu. C variantı. Nəticənin çap edilməsinin təsviri belə bir figür idi dostlar. Alqoritmin başlanğıcı və sonu ya oval idi, ya da uşaqlar kənarları dairəvi olan
Düzbucaqlımız idi bu formada. Aşağıdakı deyil təkliflərdən hansılar doğrudur? Biri ikinci nəsil konferlər tranzistorlar əsasında qurulmuşdur. Bəli, biz deyirdik ki, yarım keçici diodlar və yaxud da tranzistorlar. Bir doğrudur. Dördüncü nəsil alqoritmik dillər ilk dəfə istifadə olunmağa başlanıb. Biz bilirik ki, alqoritmik dillər ikinci nəsildən etibarən istifadə olunub. Birinci nəsil kompüterlər əsasən mətn informasiyanı imal üçün istifadə olunurdu. Birinci nəsil kompüterlər sadə riyazi hesablamalar edirdi. Mətn informasiyanın imalı isə dostlar demişdik ki, ikinci nəsildədir. Üçü də qəşəcə atdıq. Baxın, 2 ilə 3 olan variantları atsam geriyə qalır beynəni. Müasir kompüterlər Neyman arxitekturası əsasında qurulmuşdur. Bəli, biz deyirdik ki, ümumiyyətlə bizim bütün bu kompüterlərimizin Neymanın 4 dənə əsas o təklifi arxitekturası əsasında qurulmuş olur. Üçüncü nəsil kompüterlərdə ilk dəfə əməliyyat sistemlərindən istifadə olunub. Bəli dostlar, üçüncü nəsildən itibarən biz əməliyyat sistemlərini istifadə eləməyə başlamışıq. İlk əməliyyat sistemimiz də Unix ailəsindən olub. Dördüncü nəsil kompüterlər böyük inteqral sxemlər əsasında qurulmuşdur. Bəli dostlar, böyük və çox böyük inteqral sxemlər vasitəsilə qurulub. Mikroprosesor kəşf olunmuşdur. Və 7-də deyil, xarici yaddaş qurğuları kompüter mərkəzi hissəsinə aiddir. Xarici zatən sözü var. Xarici, periferik, eyni sözüdür. Yəni, periferik hissəyə aiddir. 1, 4, 5, 6 variant oldu B. 30. Alqoritmin aşağıdakı fraqmentinin yerinə yetirilməsindən sonra C dəyişənin qiymətini müəyyən edin. Yazıb A 3, B 7. Sonra baxıram ki, budaqlanma alqoritmidir. Əgər A kiçikdir B, onda bu düsturlarla hesabla. Əks halda D, yəni bu altdakı düsturuna hesabla. Biz bilirdik ki, onda deyirsə bura plus, bəli, hə hissəsidir. Əks haldadan sonra yazılan isə minus, no, yox hissəsidir dostlar. İndi A 3, B 7. Əgər A B-dən kiçikdirsə, baxıram həqiqətən 3, 7-dən kiçikdir. Deməli, müsbət tərəfə baxacağım. Onda sözündən sonraki düsturlara baxmış olacağım. Baxıram. İndi baxaq, D bərabərdir A plus B vurulsun 3. A 3'dür, qırmızıdan qəşəcə yazaq. B 7'dir, 3 plus 7 10 vurulsun 3. Deməli D oldu 30. D'nin qiyməti oldu 30. Gələrəm burada D'nin yerinə 30'u yazarım. Düzdür. A da 3'dür, B de 7'dir. Düzdür. C deməli oldu 30 minus 3 vurulsun 7 olan 21. Deməli C'nin de qiyməti oldu neçə dostlar? 9 qiyməti. Cavab olur elə C variantı. Keçirik 31-ci sualımıza. Uşaqlar, verilmiş fraqment hansı home tabının hansı qrupuna aiddir? Hansı home tabı burada hansı sözü sərf edib? Yəni fraqment home tabının hansı qrupuna aiddir? Uşaqlar, move to, copy to, delete bunlar yadınızdadırsa bizdə organize hissəsindəydi. Hətta deyirdim ki, sənin üçün təşkil edirlər ki, hə, bunu filan qovluğa yerləşdirəsən, dəyişdirəsən, move to eləyəsən. Sənin üçün bunu təşkil edir. Copy to da sənin üçün bunu başqa bir qovluqda kopyasını, nüsxəsini yaratmağa təşkil edir. Yəni bir növ bu olacaq organize hissəsi. 32. Mətn prosesorunda aşağıdakı fikirlərdən hansısa. Home tabının go to düyməsi başqa fayla keçid üçündür. Dostlar elə A variantı bizdə səhvdir. Bizdə go to bir növ. Məsələn mən bu dəqiqə 15-ci səhifədəyəm. Tutaq ki 15-ci səhifə açıldı. Go to-da mən plus 17 yazsam bu məni aparacaq 32-ci səhifəyə. Yəni məndə öz sənədim daxilində müəyyən səhifədən səhifəyə keçid üçündür. Başqa fayla keçid üçün deyil. A variantı deməli elə səhvdir. Cut, paste, paste, special bizdə xüsusi əlavə etmə, mübadilə buferi düymələridir. Bəli dostlar, mübadilə buferində clipboard hissəsindəki o yerdə yerləşən əmrlər düymələridir. Home tabının find düyməsi sənəddə sözün aktarılması üçündür. Bəli dostlar, biz find və yaxud da klaviaturada Ctrl F düymələrini basıb həmin sənəddə xüsusi sözü seçirik. Məsələn, müəllim sizə imtahana Viet teoremi haqqında yazıb, siz Ctrl F Viet teoremi yazsanız, o şəkildə dostlar, həmin o bütün Viet teoremi olan hissələr çıxmış olur. C də deməli doğrudur. Sonra sənədin çapı fayl tabına edilir. Bəzi biz fayl tabına və daha doğrusu fayl menyusuna girəndə orada print hissəsinə keçid edib sənədi çap edə bilərik. Və dostlar paste düyməsi mübadilə buferində olan obyekti kursorun mövqeyini sənədə yerləşdirir. Bəli dostlar, siz tutaq ki kursoru gəlib bu nöqtəyə qoymuşsunuzsa, baxın bu hissəyə yerləşdirmişsiniz R-dan. Yəni bu hissələrdə tutaq ki D-nan I-nin arasında yerləşdirmişsiniz. Həmin o şey orada gəlib orada çap edilmiş olacaq. İndi hər hansı bir Word-ü açın, Word sənədidir. İndi açılsın qəşəng qəşəng.
Məsələn, burdadır. Fikir versək, clipboard, lent qrupu. Məsələn, 1-2 dənə məlumat yazdım. Ctrl-C basdım. Baxın. İndi paste-i mən gəlib basanda hal-hazırda kursor bu hissədədir fikir versək. Gəlib ora paste eləmiş olacaq. Yəni, kursor haradadırsa ora paste eləyir. Deməli, bu axırıncısı da doğru olmuş olur. Onu da atdım. 33-ə keçirik, deyir, hansı Windows Administrative Tools-a aiddir. Biz bilirik ki, Administrative Tools-da bizdə daha çox, yəni sistem proqramlarına, servis proqramlarına aid olanlar aid olmalıdır, dostlar. Excel bizdə tətbiqi proqram təminatına aiddir. Access tətbiqi proqram təminatına aiddir. Excel elektron cədvəllərinə işləməkdir. Access verilənlər bazasından əlaqəlidir. WordPad mətn redaktorum da tətbiqi proqram təminatıdır. Administrative Tools-da işlədilmir. Həmçinin bu uşaqlar standart proqramlardandır. Sonra uşaqlar task scheduler. Bizdə task scheduler uşaqlar özü elə administrative tools-da yerləşən proqramlardandır. Snipping tool isə uşaqlar standart proqramlarımızdan olub administrative tools-da yerləşir. Accessories hissəsində yerləşmiş olur. 1, 3, 4, 6 olmur. Disk cleanup, task scheduler, bir də system information. Dostlar, bunlar bizim həmin o administrative tools-umuzda olan həmin o proqramlardır. Cavab olur 2, 5, 7. İndi məndə Windows 11-dir. Baxaq görək bunun administrative tools yaza admin yazmağı unutdum. Administrative. Aha, nə yazmışam mən bura? Administrative tools. Aha. Heç nə, eybi yoxdur. Yaza məsələn system information. Bu gəlsin. Bunu open file location edin. Bundan daha rahat görmək olur. Aha. Windows Tools hissəsində indi olub. Administrative Tools, Windows Tools. Eyni şey kimi götürmək olar. Baxın, Task Scheduler, System Information, Disk Cleanup. Fikir versə, servis proqramlarımız burada yerləşmiş olur. Bir də Accessories hissəsi var. Snipping Tool'u yazaq, məsələn. Snipping Tool. İndi bizdə Snipping Tool, WordPad. Bunları mən hardan baxa bilərəm? Bunun biraz versiyalar biraz qəribədir. Ona görə, aha, Open File Location eləyək. WordPad, məsələn, bizdə Windows Accessory hissəsindədir. Aha, o da buradan görmək mümkündür uşaqlar. Windows Accessories'in tərkibində var. System Tools'un içində də Character Map filan var. Yəni, təkcə WordPad yox, Windows Media Player Legacy, sonra Snipping Tool da ora aiddir. Həmin Accessories hissəsində var. Uşaqlar, cavab burada olur. 2, 5, 7. C variantı. Windows 10'da yaradılmış mətn faylı ardıcı dəyişikliklərdən sonra bu adlar ilə yaddaşa göndərilir. Bu zaman kitab bir qovluğunda neçə müxtəlif fayl yaranmış olur? Uşaqlar, kitab bir qovluqlarını ilk olaraq saxlayırsınız. İlk edəcəyiniz iş budur. Ona görə kitab ikiləri atdım. Deməli, cavab ya 3, ya 2, ya 1 olacaq. 5, 4 atıldı. Sonra uşaqlar kitab 1-də baxın bir akt 1 adı var, bir də akt 2 adı var. Deməli bu bir dənəsi fərqli, bu ikincisi də fərqli. İki dənə hal-hazırda məndə fərqli fayl var. İki ən azından var. İndi baxa görə bu axırıncı da fərqli deyə yox. Baxıram amma aşağıdakı uşaqlar dördüncü ilə ikincinə eynidir. Uzantının böyük kiçik yazılması uşaqlar fərq eləmir. İkisi də eyni şeydir. Yəni ikisinin də fayl adı akt 2-dir. Uzantılarda eynidir, nədir? TXT-dir. Eynidir deyə deməli bu ikisi de eyni bir bizdə fayl olmuş olur. Bizdə müxtəliflərin sayını soruşur deyə birinci, ikinci, iki dənə müxtəlif var. Cavab olaraq ona görə iki götürəsiz. Yəni burada sizi böyüklük çaşdırması. Adlar eynidir, uzantılar eynidir, deməli bu ikisi eynidir. Müxtəlifdirsə birinci, bir də ikincini götürürük, cavab olur iki dənə. Faylın adında hansı işarəyə icazə verilir? Baxıram avtomatik seçsən B. Nələrə icazə verilmirdi? Dırnağa, droplara, drop slash, düz xətt, belə bir şey deyə bilərik. Sonra uşaqlar ulduz, sual işarəsi, hal-hazırda 6 dənəsi məsələn qeyd eləmiş oldum artıq. Kiçik böyük işarələri və bir də 2 nöqtə uşaqlar. Burada da çukurun işarəsi əmələ gəldi. Cavab olur B variantı. Antivirus proqramlarının funksiyalarına görə hansı tiplər mövcuddur? Uşaqlar bizdə antivirus proqramlarının burada verilmişlərindən filter var. Var detektor, bir də həkim olanlar. Həmçinin uşaqlar müfəttişimiz, bir də bizim immunizatorlarımız da var idi. File, yükləmə şəbəkə isə virusların tiplərinə aiddir dostlar. Cavab olur 1, 2, 4, E variantı.
File Explorer proqramının ünvan sətrində C 2 nöqtə yazılır. Enter düyməsi basıldıqda nə baş verəcək? Gəlirəm File Explorer-a. Ünvan sətrimizdə bura yazaq, gəlin. C 2 nöqtə. İndi baxaq görək nə olacaq. Götürəcək məndə həmin o C diskinin fayllarını, qovluqlarını göstərmiş olacaq. Yəni C diskinin məzmunu açılmış olacaq. Cavab olur E variantı. Keçirik 38-ə. Qəşəng hesablama suallarından biridir. Baxın uşaqlar, bu ədədin deyir ikili yazışında sıfırlanan sayı nəyə bərabərdir? Normalda biz bu tipli suallarda götürürük 2 üstü 0, 2 üstü 1, 2 üstü 2, 2 üstü 3, 2 üstü 4, 2 üstü 5. Hamısını belə 2-nin qüvvətləri kimi göstəririk. Amma baxıram ki, burada 2 dənə eyni qiymət var. 1 və 1. Yadda saxlayın. Sizə də qəbulda rahatlıq olsun. Eyniləri mütləq şəkildə bir-birinə toplamaz. Eynilərdən azad olunana qədər bunu edərsiniz. Yəni necə? Götürəsiz birindən biri topladınız neçə elədi? 2. Görəm 2 yenə var. Eynilik qalır. 2 üstəgəl 2, 4. Hələ ki 4 də vardı, eynilik qalır. 4 üstəgəl 4, 8 oldu. 8 üstəgəl 8, 16. 16 üstəgəl 16, 32. 32 üstəgəl 32, 64. 64 üstəgəl 64, 128. 128 üstəgəl 128, 256. 256 üstəgəl 256, 512. 512 üstəgəl 512, 1024. Yəni müxtəlif ədəd alana kimi oradakılardan. Siz cəmi davam eləməlisiniz. Və biz bilirik ki, onluq say sistemində bizdə 2-nin qüvvəti şəklində göstərilən bir ədəddir bu. 2 üstə 10-dur. 2-nin qüvvəti şəklində göstərilən ədəddə qüvvət üstündəki ədəd sıfırların sayını verir. 1-in sayı isə 1 dənə olmuş olur. Deməli, bizdə sıfırın sayı neçədə nədir? 10 dənədir. Cavabı avtomatik belə C-yə götürmüş olarsınız. Bu məsələnin 2023-ün qəbul sualıdır. Alqoritmin daha əyani təsvir forması hansıdır? Uşaqlar, yadda saxlayın. Biz demişdik ki, alqoritmin daha əyani formada, daha səliqəli, daha aydın formada əyani göstərən olur blok sxem, grafiki təsvir forması. Proqramlaşdırma dilini bəzilərimiz başa düşərik, bəzilərimiz yox. Structured mod deyə bir şey ümumiyyətlə yoxdur. Maşın dilini də atdıq. Uşaqlar, sözlərlə təsvir də, yəni bir növ kimlərəsə məsələn ingiliscə deyəcəm, aydın olmaz, kimlərəsə aydın ola bilər. Ona görə o fərq eləyir, ən əyani təsvir forması blok sxem olur. Sənəddə seçilmiş fraqmenti gizlətmək üçün Home Lent tabının hansı qrupuna istifadə etmək olur? Baxın, gəlirəm Word-ə. Word yazdım. Mən məsələn 1-2 dənə yazı yazdım. İstəyirəm ki, bu yazdığımı gizlədim. Gizlətmək üçün baxın, Font Lent qrupunda burada bu düyməyə basırsınız. Burada Hidden var. Fikir verin, indi bu gizlənəcək. OK bastım, gizləndi. Deməli, biz Home Lent tabındakı Font Lent qrupundan istifadə etməliyik. Cavab oldu B variantı. Keçirik indi açıq tipli suallarımıza. 41-ci sual ilə davam edirik. Deyir, doğru mülahizələri müəyyən edin. 123 onluq ədədinin ikili yazılışında birlərin sayı 6-ya bərabərdir. Uşaqlar, gəlin ən yaxşısı onu çevirək ikili say sisteminə. 123-ü ikili say sisteminə çevirəndə 2-yə bölə-bölə gedirik. 123-ü 2-yə böləndə 61 olur. 122 qalıq qaldı 1. 120, 61-i daha doğrusu 2-yə böləndə 30 dəfə düşür. Qalıq qaldı uşaqlar 1. 30'u 2'ye bölürüm. 15 defa düşür. Kalık kalır 0. 15'i 2'ye bölürüm. 7 defa düşür. Kalık kalır uşaqlar 1. 7'ni 2'ye bölürüm. 3 defa düşür. Kalık kalır 1. Ve 3'ü de 2'ye bölürüm uşaqlar. 1 defa düşür. Kalık da kalır 1 şeklinde. İndi buradan başlayarak geriye doğru oxuyuram. 4 tane 1 dalbadal gelir. Sonra 0. Bir de 2 tane 1. Baxıram ki, ümumilikdə 6 dənə 1 yerləşir. Deməli, bu doğrudur. 16-lıq say sistemində ən böyük iki rəqəmdə də f-dir. Biz bilirik ki, 16-lıq say sistemində ən böyük rəqəmi f-dir. Ən böyük iki rəqəmli ədəd almaq üçün də ən böyük rəqəmlərdən istifadə eləməliyik. Ona görə elə həqiqətən f-f bizdə doğru olmuş olur. 2 də mütləq doğrudur. 16-lıq say sistemindən kiçik iki rəqəmli ədəd 16-dır. Xeyr, təbii ki, uşaqlar. 16-lıq say sistemindəki ən kiçik iki rəqəmli ədəd onun tərkibində olan ən kiçik rəqəmlərdən alınmalıdır. O da bu olacaq uşaqlar. 16-lıq say sistemindəki kiçik ədəd budur. Cavab olaraq 3 də səhv olmuş olur. Uşaqlar, ikili say sistemində ən kiçik 3 rəqəmli ədəddir budur.
Baxaq görək odur mu ya yox. Uşaqlar ikili hissə sistemində ən kiçik üç rəqəmlədək 1, yanında da 2 dənə 0 olan versiyadır. Budur. Yəni uşaqlar bu da 4 də doğru mülahizə deyil. 4-ü də atırıq. İkili hissə sistemində ən kiçik 3 rəqəmli ədədi ilə 16 hissə sisteminin ən böyük 2 rəqəmli ədədlərinin cəmi 259 onluq ədədinə bərabərdir. Deməli, ikili hissə sisteminin ən kiçik 3 rəqəmli ədədini bir yazmalıyıq. Bir də 16 hissə sisteminin ən böyük 2 rəqəmli ədədi. Hər ikisini çevirməliyik biz dostlar. Onluq hissə sisteminə və onları cəmləyək. Cəmləyək görə 259 ədədini verir ya yox. Toplayaq. Başlayırıq. İkili hissə sisteminin kiçik 3 rəqəmlisi budur. Bunu çevirəndə 0, 1, 2 yazdım üzərində. 1 vurulsun 2-nin kvadratı eləyəcək 4. Deməli bu elədi 4. Onluq hissə sistemi. Bir də 16-lıq hissə sistemindəki ən böyük 2 rəqəmini yazıram. O da FF-dir. Üzərində 0, 1. 16-lıq hissə sistemində FF-dir bizim ən böyük 2 rəqəmimiz. Və yazdım üzərində 0, 1-i. İndi F bilirəm ki, onluq hissə sistemində qarşılıq 15-dir. 15-i vururam 16-nın birinci dərəcədən qüvvətinə. Üzərinə gəlirəm. 15 vurulsun 16'nın 0. dərəcədən qüvvəti. Hesablayaq uşaqlar indi bunu. 240 üstə gəlinsin 15. Elir neçə? 255. İndi uşaqlar bu da elədi onluq hissə sistemində 255. Və deyir ki, bu aldığınız ədədlərin cəmi 259 olmalıdır. Yoxlayıram 4 üstə gəl. 255 həqiqətən verir 259'u. Deməli 5-də doğrudur. 1, 2, 5 hələ ki doğrudur. Görək 6 doğru olur mu? 64 onluq ədədinin ikili yazılışında sıfırların sayı 7-yə bərabər. 64 onluq ədədi. Baxıram ki, 2-nin qüvvəti şəklində göstərilir. 2 üstü 6. Biz deyirdik ki, 2-nin qüvvəti şəklində göstərilən ədədlərin üzərində yazılan, qüvvət üstündə yazılan ədəd olur sıfırların sayı. Deməli, 6 dənə sıfırı var. 1-in sayı isə olacaq 1 dənə. Burada əlim sürüşdü. Aha. 6 dənə 0, 1 dənə də 1 olacaq. Yəni sıfırların sayı 7 yox, uşaqlar 2 üstü 6 olduğuna görə 6 dənə olmuş olacaq. Deməli 6-cı sualda, yəni 6-cı variantda səhv olur. Cavab olur 1, 2, 5 şəklində. 1, 2, 5 oldu mənim doğru cavabım. Burada 5-i qoy düz yazım, daha səliqəli görün. 1, 2, 5. Əla, keçirik 42-ci suala. O deyəsən aşağıdadır. Əla. Aşağıdakı proqramlardan hansı sistem proqram təminatına aiddir? Uşaqlar, Access 2019 verilənlər bazası idarə etmə sisteminin proqramıdır və sistem proqram təminatına aid deyil. Deməli, biri götürür. 1. Utilitlər sistem proqram təminatında uşaqlar servis hissəsinə aiddir. Aiddir deyə götürmürəm. Bizdən aid deyil istəyir. Quark Express nəşriyyat uşaqlar proqramıdır. Nəşriyyat sistemlərinə əlaqəlidir. O da tətbiqi proqram paketinə aiddir. Deməli, 3 də sistemə aiddir. Götürdüm. Lotus 1-2-3 uşaqlar elektron cədvəl proqramıdır. Bu da tətbiqi proqramdır. Götürdüm. MacOS əməliyyat sistemidir uşaqlar. MacOS da əməliyyat sistemi olur bizdə. Təbii ki, o Apple'ların, Macintosh'ların əməliyyat sistemidir dostlar. 5 də sistem proqram təminatına aiddir. Ona görə o 5-i sildim. Uşaqlar, Linux sistem proqram təminatına aiddir. Əməliyyat sistemidir. Altını sildim. Sonra uşaqlar, driverlər servis proqram təminatı sistemin içindədir. 7-də aiddir. Adobe Reader isə uşaqlar bizdə tətbiqi proqram paketinə aiddir. Deməli, 1, 3, 4, 8 olur doğru cavab. Burada da dairələyəndə deməli 1, 3, 4 və 8-i dairələmiş olur. Cavab oldu 1, 3, 4, 8. Keçirik növbəti sualımıza. Uşaqlar, 43-cü sual deyir ki, start menyusundan hansı üsulları açmaq olur? Windows 10 əməliyyat sistemində. İndi uşaqlar, dediklərini bir-bir eləyək. Ctrl S düymələri kombinasiyasını basmaq olur. Birinci on screen keyboardu bas açaq. Gələk, gələk o açılsın. Aha, açıldı. Baxın, birinci Ctrl və Esc düymələrdir. Ctrl və Esc-i bir yerdə basanda uşaqlar, həqiqətən fikir versəniz, bizdə start menyusu açılmış olur. Start menyunu açmaq üçün istifadə edirik. Deməli, Ctrl ile Esc vasitəsilə biz start menyusunu aça bilirik. 1 doğrudur. Klaviaturada F11 düyməsini basmaqla uşaqlar. F11 düyməsi məndə gördüyünüz kimi həmin o bizim bir növ Aero Flip özelliğimizi açmış olur. Məndə belədir məsələn. Sizdə başqa şey ola bilər.
açıq pəncərələri göstərmiş olacaq. Yəni bu start menyusuna əlaqəlidir. 2-dir. 3 start düyməsi üzərində mausun sol düyməsini klikləməli. Gəlin start menyusunun düyməsinə. Uşaqlar, sizdə indi ekranda bu görünməyə bilər. Uşaqlar, həqiqətən onun üzərində sol klik bassaz, ekranda baxın start menyusunu, həmin o menyusu görmüş olacaq. Yəni start menyusu görmüş olacaq. 3 də doğrudur. Klaviaturada Win düyməsini basmaqla, həqiqətən baxın Win-i bassanda bizdə start menyu açılmış olur. 1, 3, 4 hələ ki doğrudur. Start düyməsi üzərində mausun sağ düyməsini basmalıyıq. Sağ düyməsini basanda uşaqlar qarşımıza bizim belə bir pəncərə açılır. Yəni bu start menyusunun kontekst menyusudur uşaqlar. Onun özü deyil, kontekst menyusudur. Deməli 5 səhvdir. 5-i atmalısınız. Alt tab düymələr kombinasiyasını basmalı. Alt tabı da basanda o bayaq F11 ilə bastığınız hissə, yəni ayrı snap özəlliyi açılmış olur uşaqlar. Pəncərələrə keçid. Ona görə 6-da deyil. Cavab olacaq 1, 3 və 4. Cavabları keçirin növbətiyə. Baza proqram təminatına aid olmayanlarını seçin. Baxın, aid olmayanlar deyil. Baza proqram təminatına aid olanlar əməliyyat sistemləri idi, əməliyyat örtükləri idi və uşaqlar şəbəkə əməliyyat sistemləri idi. Yəni əməliyyat sözü burada yadda saxlayın. 1, 4 və 5 ona görə atırsınız. 2, 3 və 6 isə uşaqlar aid olmayanlardır. Cavab kimi 2, 3, 6 götürürsünüz. 6 uşaqlar antivirüslər servis proqram təminatına aiddir. Bazaya yox. Proqramlaşdırma dilləri ümumiyyətlə instrumental proqramlaşdırma vasitələrinə, instrumental proqram təminatına aid olmuş olur uşaqlar. Proqramlaşdırma vasitələri eynisi ilə proqramlaşdırma dilləri kimi həmin o instrumental uşaqlar proqram təminatına aiddir. 2, 3, 6 doğru cavabım olur. Və son sualda deyir ki, uyğunluğu müəyyən edin. Baxaq görək doğru cavabımız nə olur. Həmin bu Unicode sistemində aşağıdakı vermiş məlumatın həcmlərini hesablamış oluruq. Başlayaq. 512 simvol. Biz bilirik ki, Unicode əlifbasında bir simvolun 2 baytdır. Bir simvol 2 bayta uyğun gəlir. İndi 512 simvol neçə bayt olacaq? Vuracam 2 bayta uşaqlar. Verəcək mənə 1024 baytı. Deməli, 1024 bayt 1-ə düşdü. İndi uşaqlar, bir baytlarla cavab var, kilobayt var, bir də bit var. 1024 baytı kilobayta çevirsəm, bilirəm baytdan kilobayta keçəndə mən 1024-ə bölməliyəm. Bunu 1024-ə böləndə bu neçə eləyir? 1 kilobayt eləyir. Deməli 1 kilobayt cavabı yoxdur. İndi baytdan bir də bitə çevirək. 1024 baytı bitə çevirəndə uşaqlar götürərsiniz burası 8-ə. Niyə? Çünki bizdə 1 bayt 8 bitdi. Onda 1024 bayt da vurulsun 8 eləyəcək 8192 bit. Deməli uşaqlar 1-ə həmçinin A variantı düşdü. Deməli 1-ə düşdü A və D variantları sol tərəfində yazacağım. İkinciyə gəlirəm. 1792 simvol. Baxaq görək bununla əlaqəli nə etmiş olur? 1792 simvol. A ilə D-ni yazdım, silək. 1792 simvol. Deməli, bir simvolum 2 baytdırsa, 1792 simvolum da vurulsun 2. 3800, yox, 3500, aha, 84 bayt eləmiş olacaq. 3584 bayt. İndi uşaqlar baytdan kilobayta keçəndə demişdi ki, 1 kilobayt 1024 baytdır deyə və kiçikdən böyüyə gedirəm deyə 1024-ə bölməliyəm. 3584-ü 1024-ə böləndə. Hər tərəf uşaqlar rahatlıqla baxa görə nəyə bölünür? Məsələn, hər tərəfi mən 8-ə bölə bilərəm. Və yaxud da belə eləməkdə tutaq ki, çətinlik çəkirik. Götürəcək bunu çubuqlu bölmə kimi eləyəcək. Sizə də məsləhətdir. Məsələn, bunda çubuqlu bölmə edərsiniz. 3584-dən 1024 3 dəfə düşür. 3072. Baxıram ki, 2, 1, 5. Fikir verin, 512-də qalıq kimi bölünmür 1024-də. 3, 512-ni indi bölməyə çalışsaq qalığıdır. Biz yanına bir dənə sıfır əlavə edirdik. 5120-ni, yəni o sıfır olmayan bir sıfırdır. Onu əlavə elədik. Ona görə vergül atırıq. 5120-ni 1024-də böləndə nə eləyir? 5. 5120 qalıq da oldu 0. 3,5 eləmiş oldu. Və yaxud da belə bölmə sizi çaşdırır. Ne edəsiniz? Uşaqlar. 3 dənə tam bölündü. Düzdür. Qaldı qalıq kimi 512. Yəni 3 kilobayt bu 512-də oldu elə qaldı bayt kimi. Biz də bilirik ki 512 baytın məndə 0,5 kilobaytdır.
3.0'da 0.5 kilobayt ile ne demeydi? 3.5 kilobayt olmuş olur. Yani 2'ye düştü C. Baxaq görə C xaric bizdə məsələn bunu bitə çevirəndə hansı qiymət əmələ gəlir? Bir ona da baxaq da mütləq şəkildə. İndi uşaqlar çevirməyə çalışaq. Çevirməyə çalışsam görürəm ki, məsələn, bir dənə buranı da qəşəcə silək. 3584 baytı bitə çevirəndə. Biz bilirik ki, baytdan bitə çevirəndə uşaqlar biz 8-ə vurmalıyıq. Niyə? Çünki böyükdən kiçiyə keçirik. İlk, ikinci olaraq 1 bayt 8 bitdi. Vururam 8-ə. 4-ü 8-ə vuranda 32 eləyir. 3 yadda. 8 vur 8 64. O da 3 67. 6 qaldı yadda. 5 vur 8 40. O da 6. 46. 4 yadda. 3 vur 8 24. O da 4 28. 28672 bit elədi. Burama 28762 yazılıb. Diqqət edin uşaqlar. Deməli elə bir az sadəcə C düşmüş oldu. C variantında atdım. Qaldı indi sonuncunu hesablamaq. 2048 simvolu. Uşaqlar, sonuncunu hesablayanda daha bir də onu məsələn kilobayta çevirməyəcəm. Çünki kilobaytla olan cavabım gedib. Bir dəfəli elə bitlərlə cavab qalıb deyə görək hansı uyğun gələcək. Avtomatik əslində E variantı olduğunu bilmək olur. Sadəcə biz də bilək görək necə olur həqiqətən. 2048 simvol. Bir simvol 2 baytdır. Vuracam 2-yə 4096 bayt elədi. Baytdan da bitə çevirəndə yenə təkrar eləyirəm. 8-ə vururuq. 4096-nı uşaqlar 8-ə vuranda 6 vurulsun 8, 48, 4 yadda. 9 vur 8, 72, o da 4, 76. 7 yadda, 0 vurulsun 8, 0, o da 7, 7. 4 vur 8, eləyir 32. 32768 bit eləmiş oldu. O da baxıram E variantıdır. Deməli 3-ə də E düşdü. Deməli uşaqlar 1AD, 2C, 3DY oldu. B variantı heç birinə düşmədi. B-ni belə lap tündləşdirirəm ki, bu heç birinə aid olmadı. Belə dostlar, ümid edirəm ki, bu video sizin üçün faydalı olmuşdur. Növbəti sınaqlarda görüşmək ümidi ilə Allah amanında uğurlar hər birinizə.